İndi isə daha ətraflı. Ölkəmizdə 113 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 55 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan ATV xəbərə verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış. 1963 və 1966-cı il təvəllüdlü 2 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 3631 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 2253 nəfər müalicə olunaraq sağalıb. 43 nəfər isə vəfat edib. 1335 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 46 nəfərinin vəziyyəti ağır, 64 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 245609 test aparılıb.